övladlarına söyləyirlər ki, sən iştirak etməyə gedirsən. Barışdınız, bişirdi yemək, hər şey bitdi. Hər adamda yaxın buraxmır, o elə biraz çətin adamdır. Həyatda mən çətin adam olsam, üç gündən bir onlarda olmaram. Əvvəldəki o şeiri dedi, mənim ürəyimi atardı. Bəzi müəllimlərə deyirəm, tələbə ilə yumuşaqlığımızı yığışdırın. 130 nəfərin içərisindən səni seçmişik. Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Maşallah olsun hər kəsə. Süper, həqiqətən süpersiniz. Çox möhtəşəm. Qız qalası ansamblinə eşq olsun. Bizim əkizlər, İlqar və Vüqar qardaşları. Var olasız, tamaşaçılarımız var olsun ki, hər şənbə ekranın o tayında bizi səbirsizliyi ilə gözləyirlər. Biz də qərarı aldıq ki, bugün də sizi gözlətməyək. Vaxtı-vaxtında elə şənbə günü 17:30-da qarşınızda olaq. Hər kəsi salamlayırıq və 2 saat bizimlə bərabər olmağa dəvət edirik. İnşallah və bizim dəyərli münsiflərimizi salamlayırıq. Axşamınız xeyir olsun, xoş gəldiniz. Respublikanın xalq artisti Gülyaz Məmmədova. Layihəmizin musiqi rəhbəri. Teymur Əmrah, Respublikanın əməkdar artisti. Respublikanın xalq artisti Gülyanaq Məmmədova. Eşq olsun. Artıq qaymaqlar qalır. İndi bu qaymaqlardan kimə qismət olacaq ən əsas mükafatımız mənzil, onu çox az vaxtdan sonra biləcəyik. Bugün də 5 nəfər qarşınızda olacaq. İndi görək, onlar necə ifa eləyəcəklər və söyləyək ki, bu həftədə digər həftələr kimi bir-bir uşaqlar, iştirakçılar yarışmanı tərk edirlər. İnşallah. Günaya Gözləm Otağına yola salırıq. Çox sağ ol. Günaya Avruqlarına yola salırıq gedir, mən də öz yerimə keçirəm. Övladlarına söyləyirlər ki, sən iştirak etməyə gedirsən. Barışdınız, bişirdi yemək, hər şey bitdi. Hər adamda yaxın buraxmır, o elə biraz çətin adamdır. Həyatda mən çətin adam olsam, üç gündən bir onlarda olmaram. Əvvəldəki o şeiri dedi, mənim ürəyimi atardı. Bəzi müəllimlərə deyirəm, tələbə ilə yumuşaqlığımızı yığışdırın. 130 nəfərin içərisindən səni seçmişik. Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Nə yaxşı mənə belə bir təhdid tacı düzətmişsiniz. Axır ki, mən də oturdum. Axır ki, mən də otuzdurdular. Necəsiz, nə var, nə yox, yaxşısınız? Hər şey yaxşıdır. Özünüzü necə istəyirsiniz? Əla. Maşallah, bugün hamınız bir-birinizdən gözəl görsənirsiniz. Əladır. Çox belə müsbət enerji alır adam sizdən bugün. Qəribə bir müsbət gəlir sizdən, həqiqətən. Həqiqətən, möhtəşəmsiniz. Müsbətlərimizi alqışlayırıq ürəkdən. Və Günay, Günay, biz vitamindən içirik, daddır, ləzzətdir, çox gözəl bir şirə. Hər kəsə də məsləhət görürük ki, vitamin şirələrindən içsinlər, ağızları dada gəlsin. Mən özüm də çox sevdiyim bir şirədir. Mən də içirəm elə vitamin şirələrindən. Nuş olsun. Keçən dəfəkindən sonra bugün məni unutmayıblar. Təşəkkür edirik həm vitamin şirələrini bizə təqdim edən insanlara, həm də elə onu sənə təqdim edən insana ki, unutmayıb. Nəhayət ki, neçə aydan sonra yadına düşüb ki, sən də vitamin şirəsi içməliymişsən oradan. Famil, sağ olsun. Və indi yanında kim var, Günay? Zaur, ilk iştirakçımızı dəvət etmək istəyirəm və öncə söyləyim ki, müxtəlif bölgələrimizdən uşaqlar seçildi. 130 nəfərdən artıq bugün də 5 nəfər iştirak eləyəcək, 8 nəfərimiz cəmi qalıb. İndi dəvət edəcəyim bəy iştirakçımızsa Sumqayıt şəhərindəndir və Sumqayıtlıları ekrana daha yaxın əyləşməyə dəvət eləyirəm. Görək, indi sizin pərəstiş etdiyiniz xəyal nələri ifa eləyəcək? Gəl, xəyal. Xəyal Rəhmanov, bizim balaca xanəndəmiz. Xoş gördük, Xəyal. Xoş gördük. Mən də bütün müsiflər heyətimizi, Zaur bəyi və Qız qalası ansamblını salamlayıram. Öz-özlüyündə artıq 8-liyə kimi gəlib çıxmışsınızsa, demək ki, siz güclü iştirakçılardan birisiniz, Xəyal. Sənin rəqib gördüyün digər güclü iştirakçı kimdir? Mənim özümə rəqib gördüyüm iştirakçılar Pərvin Vəlzadə və Anar Hüseynlidir ki, mən bu iştirakçılarla finala qalmaq istəyərdim.
kənara qalmaq istəyərdin? Qorxmursan ki, onların ifasından? Xeyr, qorxmuram. Mən də çalışacağım ki, yaxşı çıxış eləyim. Yəni, onlardan geri qalmayayım. Bugün necə hazırlaşmışsan? Bugün də yaxşı hazırlaşmışam. Temur müəllim sağ olsun ki, mənə öyrətdi, yəni mahnını, bütün iştirakçılara öyrətdi mahnını. Sağ olsun. Təbii ki, Temur müəllimə buradan öz təşəkkürlərimizi bildiririk. Hər zaman olduğu kimi bu alqışlar da sizin üçündür, Temur bəy. Və xəyalın ifasını eşitməkdən ötürü artıq hər kəs səbirsizlənir. İçim mən qarışıq, ona görə də səni səhniyə yola salıram. Uğurlar. Hər gedən gəlmiş, mənim ol qəlb sarım gəlməmiş. Hər gedən gəlmiş, mənim ol qəlb sarım gəlməmiş. Ey gözüm, qan ağla ki, çeşmə xumarım gəlməmiş. Eşq pərvanəsiyəm, qəmulda tabım var mənim. Xəstə bülbül kimi, xəstə bülbül kimi, hər nəsə bağlanım yox. Sözləri İbrahim Kəbirliyə, musiqisi Emin Sabitoğluya məxsus Gözəldir mahnısını ifa eləyəcək. Üstünə iz düşməyən şeyh nə gözəldir. Qönçələri oxşayan meh nə gözəldir. Şad xəbərlər gəzdirən dil nə gözəldir. İnsanı qocaltmayan il nə gözəldir. Qarşılayın. Hədiyə edək.
Maşallahın olsun, İnkərə. Necə hiss edirsən özünü? Yaxşı hiss edirəm. Bax, finala yaxınlaşırıq. İçində nə hisslərin var? Qalib olmaq hisslərin, yoxsa daha yaxşı özümü təqdim eləyə bilərəm duyğusu? Şimdi daha doğrusu, özümü yaxşı çıxış edəmək üçün çalışıram. Yəni ki, müsiflərimizin yəni, bizə əziyyət çəkir Teymur müəllim. Yəni, onu doğruldurmaq üçün... Yəni, valideynlərin səni yolladığı zaman sən mütləq qalib olmalısan düşüncəsi ilə mi göndərir, yoxsa iştirak etmək çox önəmlidir, deyirlər. Təbii ki, qalib olmaq əsas deyil. Əsas özü yaxşı çıxış iştirak etmək. Baxın, övladlarımızı kiçiklikdən, laf körpəlikdən, ümumiyyətlə, Avropada da belə bir psixologiya var ki, övladlarına söylüyorlar ki, sən iştirak etməyə gedirsən. Bəli. Önəmli olan budur. Ya, amma bir şey də var. Sən iştirak etməyə bir gedirsən. Şey də var. Qalib olacaqsansa nə gözəl. Ya, bildim, aydındır. Bir şey də var da. Biz həmişə hər bir insan iştirakçı müsabiqəyə gedəndə həmişə birinci yeri düşünməlidir. Heç olmasa üçüncü yer onun olsun. Təbii. O da ola bilər ki, gözəl ifa eləyirsə birinci yeri götürərsən. Təbii. Yəni ona görə uşaqlar sarsılmasınlar. Bunlar gəncdirlər, yeniyetmədilər, tineycer yaşlarındadılar. Yəni ola bilər ki, onların belə böyük bir sarsıntısı olar. Birdən ha bu olsun, ha buradan çıxanlar olsun. Ona görə uşaqlarımıza rahat eləmək lazım ki, ən əsası odur ki, sən gedib orada varsan. Bəli. Sənə milyonlar baxır və bu cürə dəyərli sənətkarlar qiymət verirlər, deyil mi? Bəli, və gəlirik bizim xəyalın gözəldir ifasına. Gözəldir, ah, olsun. Barışdınız, bişirdi yemək, hər şey bitdi. Geç bişir, ah, olun. Buyurun, Gülana xan. Mən öncə ansambla təşəkkür eləmək istəyirəm, çox gözəl müşahiyyət üçün. Hətta siz içəri daxil olanda birinci əsəri gözəl ifa elədilər. Və bu mahnıda da çox ürəklə, gözəl, əhsən deyirəm sizə. Xəyalın ifasına gəldikdə, xəyal bütün dünyanın xoşbəxti hesab edirdi özünü səhnədən. Belə görünürdü, açıq aydın ki, ürəklə, mahnını da sevə-sevə oxuyurdu. Ümumiyyətlə, mən deyərdim ki, xəyal hər bir iştirakçıya aiddir. Bu az vaxtda bilirəm ki, artıq Anar Teymur müəllimin tələbəsidir, qanunu. Siz hamınız bu az vaxtda onun tələbələri olduğunuz üçün xoşbəxtsiniz ki, artıq sənin ifanında, duruşunda, oxunuşunda, əlqar hərəkətlərində mən görürdüm o məktəbi. Yəni, o özünü göstərir. Nə xoşbəxtsiniz ki, hər adam da yaxın buraxmır, o elə bir az çətin adamdır. Amma... Mən çətin adamım, o belədir. Çətin adamdır da, amma xoşbəxtsiz ki, az vaxtda ondan bəhrələndi. Necə o gündən bəri rəyində saxlayır? Yox, çətinlə mənada deyil. Nəyəsə, tədrisə qarşı çox ciddi olmaq lazımdır. Əlbəttə. O baxımdan... Həyatda mən çətin adam olsam, üç gündən bir onlarda olmaram ki. Gələk xəyalın məsələsini xaric. Amma gerçəkdən, doğrudan deyirəm, məktəbi ciddi olduğu üçün, yəni tələbkar olduğu üçün, peşəkar bir ifa tələb elədiyi üçün, onlar bu az vaxtda o məktəbdən bəhrələndiyi üçün xoşbəxtdilər ki, ona görə bugün çox sevdim, çox razı qaldım. Mən ancaq bunu deyə bilərəm. Təşəkkür edirik, Güləz xanım. Gözəldir mahnı seçimi, gözəldir mahnı. Mən Zeynəb xanımın ifasını sevmişəm, biz də ifa eləmişik. Təbii ki, Zeynəb xanımdan sonra salamlayıram buradan efirdən Zeynəb xanıma, can sağlığı arzulayıram. Və gerçəkdən Teymur bəyə təşəkkür edirəm, gözəl hazırlayıb və o əvvəldəki o şeiri dedi, mənim ürəyimi apardı. Səndən gözəl aparıcı olar, səndən gözəl xanəli olar. Heç elə şey yoxdur, ged oxuyanlığını elə. Heç elə deyil, Allah hər şey verir. Zahar bəy, mən gülə sözünü bağlayacaq. Bəs nə deyirəm, xanəndə olar? Ümumiyyətlə, onlar Tərdər xası müsahibə verirlər də sonda, efirdən mən onu görürəm. O qədər gözəl danışırlar ki... Bülbül kimi, nitqlərinə var. Elə bir ki, bir dəfə qocalıb balacalaşıblar. O qədər gözəldir ki, mən heyran qalıram ki... Qurtdular hamısı, qurt. Bəzilər. Balaca qurtlar. Allah! Bunlar bir dəfə elə bir yekəliblər, sonra balacalaşıblar. Amma bizim layihəmizdə belə bir gözəl adət də var ki, əvvəldən hamısına tərbiyəvi söz başa salınır ki, belə davranın, belə hərəkət edin. Bunlar gözəl bir məktəbdir. Doğru, Teymur müəllim Əvvəla qeyd edəyim ki, əvvəl müqəddəmədə söylədiyi şeir bizim dahi şairimiz Bəxtər Vahzadənindir. Ancaq mahnının sözləri İbrahim Kəbirlinin, Musiq Semin Sabitoğlu və bunu həqiqətən böyük sənətkarımız Zeynəb xanım xanlar və həddindən artıq çox göz olur. Xəbərlər gəzdirəm, dünya gözəldir, insanı gözəldir, dünya gözəldir. Gözəldir, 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 gözəldir
gördün nəticə yaxşı oldu. O qədər mənim o əsəbimdən sonra, bu qədər əziyyətdən sonra bax nəticə budur. Yəni burada əyləşən digər iştirakçıların valideynləri də o məşqdə qulaq asdılar, gördülər ki, mən nə qədər əziyyət çəkdim, onda nəticə bax budur. Ona görə mən həmişə buradan efirdən də bəzi müəllimlərə deyirəm, tələbə ilə yumuşaqlığınızı yığışdırın. Ona görə də bax nəticə bax belə gözəldir. Xəyal, mən sənə uğurlar arz olayıram. Bizdən. Və mən çox xoşbəxtəm və biz üçümüz də çox xoşbəxtdik ki, bax bu qulaqla 130 nəfərin içərisindən səni seçmişik. Qocanı. Aşıq ifaçısı qocanı seçmişik. Tar ifaçısı Pərvini seçmişik. Anar Hüseynli mahnı janrı oxuyan Anar Hüseynli seçmişik. Pirdəmir, nara ifaçısı, bax bunlar gözəldir. Anar Səfərovu, Rəvan İsmayılovu, bax bunlar favoritlərdir, bunlar gözəl oxuyurlar. Murad İbrahimovu, üzr istəyirəm, onu unutdum. Yəni, sonra 5 nəfər qalacaqsınız, biz 3 nəfər bildik kimi seçdik. Sağ olun. Aydındır. Yola salırıq səni. Mənim fikrimcə yaxşı oxudum. Çünki müsiflərin fikri də yaxşı oldu mənim ifama. Favoritlərim Pərvin Vəlzadə və Qoca Ərəbovdur ki, mən bunların da qalib olmağını istəyərdim. Mən daha çox Pərvin Vəlzadə çıxılsa üzülərim. Ən böyük arzum budur ki, böyüyəndə daha da böyük bir xanəndə olun. Bu layihədə çox şey qazandım, insanlar mənə tanıdı, tanındım. Yolda da gedən deyil, hamı mənə tanıyır. Buna görə də dəyərli müsiflər heyətimizə, Teymur bəy başda olmaqla, Zaur bəyə və Qız Qalası ansambluna təşəkkürümü bildirirəm ki, onların sayəsində bu yerə qədər gəlib çatmışam. Qalib olmasam, çıxsam, üzülərəm. Yəni, çıxdığıma görə üzülmərəm ki, burada mən dostlar qazanmışam. Dəyərli müsiflər heyətimiz, ona görə üzülərəm. Yəni, bu yerə qədər gəlib çatmışam, bu böyük bir uğurdu mənim üçün. Demək olar ki, udmuşam yəni. Üç mahnı ilə mahnı janrı ifaçılığınızı özünüzdə tapa bilərsiniz. Çünki sən 13 yaşında bir gənc, onlardan potensialın daha güclüdür. Arxayınam ki, gələcəkdə səhnəmizdə bu bir sənətkar kimi... 100% var. İnşallah. Biz onu bilirik ki, hansı əzəmətdədir, hansı gözəl. O uşaq bəlkə onu hiss eləmir. Sənətə isə heyranlığım məni artıq 5 il bundan qabaq valeh eləyibdir. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Üç mahnı ilə mahnı janrı ifaçılığınızı özünüzdə tapa bilərsiniz. Çünki sən 13 yaşında bir gənc, onlardan potensialın daha güclüdür. Arxayınam ki, gələcəkdə səhnəmizdə bu bir sənətkar kimi... 100% var. İnşallah. Biz onu bilirik ki, hansı əzəmətdədir, hansı gözəl. O uşaq bəlkə onu hiss eləmir. Sənətə isə heyranlığım məni artıq 5 il bundan qabaq valeh eləyibdir. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Gəlişimizin sponsoru olan Azqranataya təşəkkürlərimi bildirmək istəyirəm. Meyvə şirəsi, konsentrat və kompotla yanaşı, şərab və araq məhsulları da istehsal edən Azqranata şirkəti Cənubi Qafqaz regionunda ən böyük meyvə şirəsi istehsalçılarından biridir. Və gördüyünüz kimi biri-birindən dadlı, biri-birindən faydalı vitamin şirələrini məhz sizin və balalarınız üçün hazırlayır. Xüsusən də balacalarımız üçün bu kiçik qablaşdırmada olan Salam bu mənəm albalı. Lətfə və qarağat giləsi Şəkidən uzun ömürlüyü hədiyəsi. Xüsusən də elə həmin o qara qarağatı çox sevirəm. Balalarınız da çox bəyənəcək. Məktəbə gedəndə, baxçıya gedəndə çantalarına qoya bilərsiniz. Çox rahatlıqla daşınması da rahatdır, içilməsi də rahatdır və cana faydalıdır ən əsası. Ona görə də Azqranataya ən böyük təşəkkürlər var olsunlar ki, bizim sağlamlığımızın qeydinə qalırlar. Təşkilatı dəstəyə görə isə Divan Parka təşəkkürlərimizi bildiririk. Divan Park. Rahatlığa doğru. Həftələr boyu deməzdim ki, belə detanirvit eləyibdir, belə çox xaric oxuyubdur. O qədər gözəldir ki, heç bir sözüm yoxdur. İnanın Allah, həmişə mən dəhşətə gəlirəm ki, nə xoşbəxt xalqıq ki. İnsan 40 ildə oxuyur, sadəcə oxumağı öyrənə bilmədi. Əzbərlə ki,
tam içində olasan mahnının. Həm də fikirləri, o tələffüzlərə həmişə diqqət elə. Başqa sözüm yox. Münsiflərimiz bu gün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Günay, hal-hazırda xəyal oxudu, getdi, gəlir Pərvinimiz. Bu arada da bir təmin. Bəli, Zaur, Pərvini dəvət etməmişdən öncə söyləyim ki, bugün də bir nəfər yarışmanı tərk eləyəcək. Cəmi 8 nəfər var. Pərvini də görəcəksiniz. Pərvin mənim həddindən artıq çox sevdiyim iştirakçılardan biridir. İştirakçılarımızın hamısı bizə doğmadı, amma bu uşağı xüsusən sevirəm. Pərvin, gəl yanıma. Pərvin də bugün mənim kimi qapqara geyinib. İnşallah qara sənə uğur gətirər, uğursuzluq gətirməsin. Xoş gördük. Xoş gördük, Günay xanım. Mən də ekran qarşısında izləyən tamaşaçıları salamlayıram. Müsbəyitdən salamlayıram, qız qalsan sample salamlayıram. Təşəkkür edirəm canım, o qədər mədəni, o qədər gözəl xasiyyətli bir oğlandı. Mən təşəkkür edirəm valideynlərinə ki, sənin kimi belə bir mədəniyyətli bir oğul böyüdürlər. İnşallah gələcəyin əsgəri olacaqsan. Ötən dəfə sənə bir söz dedilər ki, nəyə görə tarı köklüyə bilmirsən. Tarın tez-tez kökdən düşür. Necə oldu, o bu səhvi aradan qaldırdın mı? Bəli, bu səhvi aradan qaldırdım, inşallah. Yenə olmaz o səhvlər. Tarın üzü onca köşkdən düşür ki, tarın üzü dəri olduğuna görə işıq vurduqda tar köşkdən düşür. İşıq vurduqca, bu isti işıqlar ona dəyidikcə dəri də istər-istəməz genişlənmə baş verir. Ötən həftə deyildi, 1-2 həftə bundan əvvəl səhv eləmirəmsə, Teymur Əmrax da söylədi ki, tar kökləmək çox çətindir. Elə ona görə də müəllimini burada gördüm. Bəli, Aslan müəllim də gəlib, Aslan müəllimə təşəkkürümü bildirirəm. Biz də Aslan müəllimə təşəkkürümüzü bildiririk ki, sənlə məşğul olur və ifanı eşitmək istəyirik. Buyur, o ürəyini göstər. Şamaxı rayonundan olan Pərvin Vəlizadə küçələrə su səpmişəm xalq mahnısını ifa eləyəcək. Thank you.
Çox sağ ol Fərvincan, çox sağ ol. Təşəkkür edirik və münsiflərimizin rəyini bilək. Ümumiyyətlə, həmişə belə olubdur. Elə qədim dövrdən bizə nə qədər xanəndələr olubsa, hamısı gözəl olub, söz yox. Mən deyə bilmərəm, 100% hamısı xanəndə kimi gözəl xanəndə olublar, yəni əksəriyyəti gözəl xanəndə olublar. Ancaq nədənsə, həmişə mahnı janrının üstündən keçə bilər. Mahnı janrına diqqətli olmayıblar. Belə olmaz. Yəni, bax, mən hərdən xanəndələrə tövsiyə edirəm. Mən Milli Konservatoriyada dərs deyəndə, uzun illər mən orada bütün xanəndələrə deyirdim, uşaqlar, 3 mahnı ilə mahnı janrı ifaçılığınızı özünüzdə tapa bilərsiniz. Bir dənə, məsəl üçün, Elza İbrahimovanın Sən yadıma düşəndə, heç bəstəkar mahnısı olmasın, Oğrun yollar xalqmansın. Onun özü bir leqat mahnıdır. Deyək ki, Hacıxan Məmmədovun gözünə qurban mahnısı. O mahnıda mahnı janrı ifaçılığını təmiz özündə onu tapa bilərsən ki, profesional oxumağa, ki, muğamdan sonra təsnifə keçəndə, muğamdan sonra mahnıya keçəndə sən onun mahnı janrı kimi ayrı-ayrı janr, ayrı-ayrı ünvanlardır, bunu təhvil verə biləsən. Ona görə sənə tövsiyəm odur ki, Pərvin, sən çox gözəl ifaçısan və üçümüz də biz xoşbəxtdir ki, bax, fikir ver, ali məktəbin təhsili alan tar ifaçılarını biz burada gördük ki, necə ifadə edilər, biz onları yola saldıq sənə görə. Çünki sən 13 yaşında bir gənc, onlardan potensialın daha güclüdür. Ancaq sən mahnı janrında büdürülüyürsən, olmaz. Sən bir balaca mahnı janrını alətdə danışdır. Heç vaxt mahnı janrında bu qədər trillər, bu qədər farşlaqlar olmaz. Oktava yuxarıda ifa elədin, buradan qışqırıram ki, mezzo-forto. Mezzo-forto fortoya yaxın xarakter çalmasıdır. Başa düşdün nə demək istəyirəm? Fikrim məndədir, səhv tanışmıram. Ona görə də mənim əzim, Gülyanaq Gülyaz, Teymur Əmrah, mahnı janrıya muğam ifaçısı olanda nə olar ki, mənə istirada ifaçı? Biz ifadan artıq ifanın parametrini hiss edirik ki, nədən gedirsək? Gözəldir. Yaxşıdır. Gücü muğama verirsən, amma mahnı janrında unutma. Yaxşı? Gülyana xanım? Mən həmişə sevmişəm Pərvini, çox bəyənirəm. Çox sağ ol. Yəni, ümumiyyətlə, artıq arxainam ki, gələcəkdə səhnəmizdə bu bir sənətkar kimi... 100% İnşallah, inşallah. Yəni, bundan başqa nə deyə bilərəm? Qüsurlar ola bilər, repertuarı... Bəlkə bir az mahnını az məşq edib, bilmirəm, mən onu elə bir elə deyə oğlum. Yox, biz siz nətər oldu, mən sizə deyim. Vasif Adıgözəlovun Laylay mahnısı ilə gəlmişdi. Mənim tələbə yollaşım, Aslan müəllim, repertuarı da düz seçmişdi. Sadəcə olaraq, bir az mahnı öz-özlüyündə biz onu bilirik ki, hansı əzəmətdədir, hansı gözəl. O uşaq bəlkə onu hiss eləmir. Ona görə də Vüqar İlqar qardaşları məsləhət gördü ki, Aslan müəllim, bəlkə bu mahnı ifa eləsin. Uyğun da gəlir. Deyirəm, bəhə nəsələri, amma yenə də gözəl. Bəyəndiniz mi? Mən bəyəndim. Bəyəndiniz. Gülyas xan, bəyəndiniz. Bəyəndik. Gözəl. Mən də bəyəndim. Sağ ol. Çox sevirəm səni, biləsən, həqiqətən. Hədsiz dərəcədə böyük hörmətim var, sevgim var o ədəb ərkanına, o yaşına görə. Hətta bizi belə təcrübləndirən mədəniyyətinə, yaşına görə təcrübləndirən mədəniyyətinə və əxlaqına eşq olsun. Bu alqışlar bunun üçündür və sənətə isə heyranlığım məni artıq 5 il bundan qabaq valeh eləyibdir. Biz indidən tanış deyilik. Biz 4 ilin, 5 ilin bir tanışlığımız var. Ona görə də çox sevirəm səni, sənə uğurlar arzuluyorum. Mən burada ifadəm bütün iştirakçılardan xoşum gəlir. Sadəcə olaraq ən çox xoşladığım ifadçı isə Xəyal Rəhmanov. Burada daha çox qalib görmək istədiyim iştirakçı Xəyal Rəhman. Arzum budur ki, bu layihənin qalib olum, mənzili mən qazanım. Ən çox isə böyüyəndə dahi bir sənətkarlardan biri olum. Mən çox sevinirəm ki, bu layihədə iştirak edirəm. Bu layihənin bütün cəhətlərindən xoşum gəlir. Burada da 14-ə çox sevinirəm ki, bu layihədəyim. Həftələr boyu deməzdim ki, belə detanirvit eləyibdir, belə çox xaric oxuyubdur. O qədər gözəldir ki, heç bir sözüm yoxdur. İnanın Allah, həmişə mən dəhşətə gəlirəm ki, nə xoşbəxt xalqıq ki. İnsan 40 ildə oxuyur, sadəcə oxumağı öyrənə bilməz. Əzbərlə ki, tam içində olasan mahnının, həm də fikirləri, o tələffüzlərə həmişə diqqət elə, başqa sözüm yox. Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Sən vitamini qutardın.
Mən içdim, qutardım, yenisini sifariş vermişəm, hələ yoldadır, gəlir. Bax, sən ona görə gətirmirlər. Mən hələ heç birini qutarmamışam, sən artıq ikisini içmirsən. Ziyan vurursan vitamin şirələri zavoduna. Amma özümə ki xeyir eləyirəm. Özümə ki xeyir eləyirəm. Vitaminləndirəm. Nuş olsun, nuş olsun. İndi kim gəlir, Günay? Zar, növbəti iştirakçımız da iddialı iştirakçılardan biridir. Ən azı iddialı olmasaydı, gəlib 8-liyə kimi çıxa bilməzdi. Anarı qarşılayaq. Gəl, Anar. Anar Bakı şəhərindəndir. Xoş gördü. Hər vaxtınız xeyir olsun, Günay xanım. Salamlayıram dəyərli məsul heyətimizi. İlqar Vüqar qardaşlar başda olmaqla Qız Qalası instrumental ansamblını inşallah gözəl ifa eləyərik bugün. Mən də belə düşünürəm ki, ən azı gözəl ifa eləməlisən. Anar, bayaq da qeyd elədim, iddialı iştirakçılarımızdan birisən. Və 8-liyə kimi gəlib çıxmısansa, demək ev sənin də ola bilər. İşdə evi qazansan, o zaman o evlə neyəcəksən? Artıq ev məndədir. Necə yəni səndədir? Artıq mən evi udmuşam. Belə deyək ki... Bizim niyə xəbərimiz yoxdur? Nə baş verir? Belə deyək ki... Bu bir neçə ay ərzində Teymur müəllim bizə təhsil verdi, dərs keçdi. İlqar Vüqar qardaşları başda olmaqla, dəyərli musiqiçilərimizlə bir yerdə çox gözəl bizə yol göstərdilər. O mənim üçün mənzildən də üstündür. Onların əziyyəti bizim üçün mənzildən də üstündür. Hə, elə! Belə bütün Teymur müəllim açarı gətirib verib sənə. Mən də belə fikirləşdim, yəqin finaldan qabaq artıq açarı kiməsə təqdim eləyiblər, amma elə deyil. Açarı qazanmaqdan ötürə elə çox tər tökməlisiniz. Yo, dedi, artıq ev məndədir. Deyirəm, nətər ola bilər bunda ev olsun. Yəni, belə ki, məhdəl qaldım belə ki, nə danışır bu orada? Valla, indiki zamanında nə desən olar, amma tanıdığım sənədə belə şeylər olmur. Əvvəldən filan yoxdur. Sona kimi qalmalısınız, finala kim çıxacaqsa və qalib gələcəksə, o möhtəşəm mənzil də, elə onun açarları da ona qismət olacaq. Mən ən çox sevdiyim mahnını ifa eləyəcək. Görək, tərpədə biləcək bizi. Üzü dönsün bu dünyanın. Sən get, mən də şeirimi söyləyim. Get, səhnə sənindir. Bu eşqim edəcək bir dəli divanəm məni Bu eşqi yar yar edəcək yar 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 dəli divanəm məni Yada ki çatdıracaqdır sevgili cananəm məni Eşqilə, məhəbbətilə Vurmadın ömrünü başa ürəyim Sən onun eşqilə, məhəbbətilə Vurmadın ömrünü başa ürəyim Sevgi hədəfini nişan alanda Dəydiyi o anında aşağı ürəyim Sevgilim ləvlərin yaquta bənzər Sevgilim ləvlərin yaquta bənzər Sərasər dişlərin dürdanədəndir Sədəvdə xalinlə çıxan sözlərin Ay canım Köydə yoldus gilə gilə Saymam olmur gilə gilə Köydə yoldus gilə gilə Saymam olmur gilə gilə Mən baxıram qəlbim yanır Sən baxırsan gülə gülə Şirin günlər Şirin çağlar, bir-bir gəlib düşər yada.
Ürək deyər ayrılığın, üzü dönsün bu dünyada. Sözləri Cabir Novruz, musiqisi gözəl bəstəkarımız Oqtay Kazimiyə məxsus, üzü dönsün bu dünyada. Qarşılayın. Anar yaxşı səsə malik bir ifaçıdır. Həftələr boyu deməzdim ki, belə detanirvit eləyibdir, belə çox belə xaric oxuyubdur. Olur, o hamıda olur. Ümumilikdə bəyəndiniz. Gülənar xan, bəyəndinizmi? Ümumiyyətlə, mən deyərdim ki, mənim anarınız ifasına da musiqi o qədər gözəldir ki, heç bir sözüm yoxdur. Bir ki, deyilən kimi xırda şeylər var ki, sözün deyilişi və azca da ola bilər həyəcandan bir iki yerdə ola bilər. Oldu. Hə. Amma ümumiyyətlə gözəl ifaçıdır. Mən ümumiyyətlə deyərdim Azərbaycanımızın, inanın Allah, həmişə mən dəhşətə gəlirəm ki, nə xoşbəxt xalqıq ki, bütün bu yaradanlar Azərbaycan xalqında yetişibdir, bizim millətimizdir. Azərbaycan torpağında yetişib, amma təhsil almaq lazımdır. Doğru. Yəni, hamı yaşam biləmirəm bunu, əstəğfurullah. Doğru. Yəni, yaşlı nəsildə var ki, hansı ki, tamamilə oxumağı bəziləri öyrənə bilmədilər sanki. Aydın. Onlar yox, bu həqiqətdir. Yəni, mən istəmirəm at çəkəm, adla çəkmək olar ki, insan 40 ildə oxuyur, sadəcə oxumağı öyrənə bilmədi. Təəssüf. Bilmədi. Ümumiyyətlə, mən bu mahnıların müəlliflərini deyirəm, şairlərini deyirəm ki,
doğrudan yazıb yaradıblar da. Siz müəllifdən Güləz xanım, Güləz xanım fikrinizi bildirərsiniz anara. Gülyanaqdan danışırsan. Axır çağda çəkildi. Müəllifdən danışırsan deməklə. Doğrudan belədir də. Bax Emin Sabitoğlu mahnısına yazdığına qulaq astıq, nə gözəl. Əvvəldəki əsər, bu əsəri hamısı mənə o qədər mən heyranam da. Doğru. Doğru. Güləz xanım fikrinizi bildirərdiniz anara. Sadəcə olaraq tövsiyəm odur ki, gözəl səsin var sənin. Bilirsən bəyənməmişəm. Düz deyirdim həmkarlarım, sən həmişə əzbərlə ki, tam içində olasan mahnının, həm də fikirləri, o tələffüzlərə həmişə diqqət elə. Başqa sözüm yoxdur. Fikir sözdə qalmamalı. Anar uğurlar arzuluruq sənə. Birazdan dəvət eləyəcəyik səhniyə görə kim qalacaq, kim gedəcək bugün. Buyur. Biz sazın bu səzini istəyirik. Alətin öz parametrləri var. Onu düzgün istifadə etmək lazım. Ürək qoydun, can qoydun. Elə bir keçən dəfə sanki həyəcanlıydı biraz. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Biz sazın bu səzini istəyirik. Alətin öz parametrləri var. Onu düzgün istifadə etmək lazım. Ürək qoydun, can qoydun. Elə bir keçən dəfə sanki həyəcanlıydı biraz. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Sponsorumuza təşəkkürümüzü bildirmək istəyirəm. Azqranata zavodunun istehsal etdiyi əsas məhsulu bazarda keyfiyyəti və təbii ilə tanınmış vitamin markalı meyvə şirəsi məhsullarıdır. Vitaminin albalı, şaftalı, nar, portağal, alma və digər kimi çeşidləri birbaşa bağlardan toplanmış meyvələrdən hazırlanaraq ən müasir avadanlıqlar vasitəsilə qablaşdırılır. Vitaminin kompot məhsulları meyvə dilimlərindən tam təbii üsullarla hazırlanır. Azərbaycan süfrəsi ənənəvi dessert içkisidir. Təbii üsullarla hazırlandığı üçün meyvələr öz formasını, tərkibindəki faydalı vitaminləri tamamilə qoruyub saxlayır. Ona görə də bütün ailəniz çox rahat şəkildə Azqranatanın istehsal etdiyi vitamin şirələrindən dada bilər və bir məhsul da var ki, onu məsləhət görə bilərik, bu Abqoradır. Xüsusən də Abqora için ki, daha uzun ömürlü olasınız, daha sağlam olasınız. Son zamanlar dəb düşüb, hər kəs arıqlamaq istəyir. Abqoranın bir xüsusiyyəti də sizi rahat şəkildə fit olaraq arıqlatmaqdır və vitamin şirələrinin balacalar üçün istehsal etdiyi xüsusi qablaşdırma. Kiçik paketlərdə olan vitamin şirələri gördüyünüz kimi, bax, bu sıradadır. Şaftalı, göz ışığı, Qarabağın yaraşığı, ərik, həzmə şəfalı, yurdu, naxçıvan şəfalı. Düşünürəm ki, hər kəsə şəfa verəcək, daha faydalı olacaq, canınızı daha vitaminli edəcək və qablaşdırması imkan verir ki, balalarınız onları məktəbə, bağçaya çox rahat şəkildə daşısınlar və ondan doya-doya içsinlər. Azqranataya təşəkkürlərimizi bildiririk. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, vitamin şirələrini, abqoraları, nar şarabları istehsal edirsiniz və bizim sağlamlığımızın keşiyində durursunuz. Təşəkkürlər və təşkilatı dəstəyimiz Divan Park. Rahatlığa doğru. Xüsusi təşəkkürlər. Sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət oldu. Dünyada ondan gözəl deyilmək yoxdur. Sonra peşman olacaqlar ki. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Günay, növbəti iştirakçımız kimdir? Zahar, verilişimizin sonlarına yaxınlaşırıq və bu cür gözəl ifaları biri-birindən gözəl eşitməkdən doymuruq. Yenə də eşitmək istəyirik, amma heyif ki, bu iştirakçılardan biri bugün yarışmanı tərk eləyəcək. Növbəti iştirakçımız da əminəm ki, tamaşaçıları ekranlara kilidləməyə bacaracaq. Çünki saz havası gələndə, aşıq havası gələndə hər kəs ekrana yaxın gəlir. Çünki qoca Ərəbov gəlir. Gəl qoca. Xoş gördük, bu ürəkli mikrofonu ilə yenə də qarşımızdadır. Özün hazırlamışsan onu. Bəli. Çox sağ olun söz verdiyinizə görə. Mən də bütün tamaşaçılarımızın hər birini salamlayıram. Hər birinizi xoş gördük və dəyərli vaxtınızı bizə ayırıb, bizi izləyirsiniz. Mən də Teymur müəllimə çox təşəkkürümü bildirirəm. Həqiqətən, valla, bizə çox əziyyət çəkir. Görək, bu əziyyətin halallığını ala biləcəyim.
Baxın da, əsl aşıqdır da. Dilli Dilavər, dayanmaq bilmir. Digər uşaqlara sual verəndə qalırlar belə ki, mən necə cavab verim? Bəlkə əvvəldən deyəsiz nə soruşacaqsınız, amma qoca gördüyünüz kimi. Qoca, özünə rəqib kimi görürsən? Mən bu layihədə həm çox gözəl dostlar qazanmışam. Özümə rəqib yəqin ki, alət ifaçısı olaraq Pərmin Bəlzadəni görürəm. Həm də çox yaxın dostumdur. İnşallah görək necə olacaq. Saz ifaçısını yola saldın. İndi görək tarı ifaçısı ilə vəziyyət necə olacaq. Və elə səni neçə həftədir artıq görmürəm. Bu sualı sənə də vermək istəyirəm. Səncə bugün yarışmanı kim tərk eləyəcək? Onu yəqin ki, münsiflərimiz özü axırda fikirləşib rəylərini bildirəcəklər. Yox, belə canını qurtara bilməyəcəksən. İntuisiyan sənə nə söylürsə onudur. Mənim elə bir fikrim yoxdur ki, kim tərk eləyəcək. Amma istəyərəm ki, bu layihədə hər kəs qalsın. Çünki artıq finala yaxınıq. Ən güclü uşaqların hər biri burdadır. Və onları hər biri yarışır. İstəmirəm ki, kimsə çıxsın, amma kimsə çıxmalıdır. Kiminsə xətrinə dəymək istəmir. Amma bayaq mənə bir ad söyləmişdi. İndi burada demək istəmir. Deyim, kimi söyləmişdim. O gəlsin, o gəlsin. Yaxşı, heç kəsin xətrinə dəymək istəmir. Ona görə də səni səhnəyə yola salıram. Qoca, uğurlar. Anası da hər zamanki kimi tamaşaçıların arasındadır. Dəstək olmaq üçün qocaya buradadır. Qoca bugün bizim üçün baş sarı tel ifa eləyəcək. Bu da hayır.
gəlin görün nə qədər övladları var. Bəli, o ifaçılar əlindən su içib bu günlərim sənətdə artıq əməkdar adı alanlar, artıq sənətdə sözü demiş insanlar. Xalqa görün nə qədər balaları var həqiqətən. Allah canını sağ eləsin. Amin, amin. Təşəkkür edirik qoca sənə, təşəkkür edirik. Bir sazın səsini ürək dolusu belə o simlərin hamısını eşitmək istəyərdim təbii ki. Amma İnşallah gələn turda daha gözəl ifalar. Sən onu o fadiyez deyirsiniz, nə deyirsiniz? Oramı aparıb qoymusunuz yenə o şeydə. Belə bir zıngıltı içimizi bir titrədərdi. Hə. Getsin, gedir, ora çatanda qayıdır. Hə, yəni o belə bütün simlərə toxunma var sazdakı, onu bütün eşidirsən hamısını. Onu eşidə bilmədik bir dənə təəssüf olsun. Əlbəttə ki, biz indi burada texniki tərəfindən danışırıq da, yəni bütün oktavalarda ifa eləmək, bütün səslər, hər bir səsin rənginin öz gözəlliyi var, düz deyirsiniz. Amma ümumi götürəndə qoca çox istedadlıdır. Yaşından qabağı təbii, ifa eləyir. Təbii. Yaşından qabağı ifa eləməkdən əlavə, yaşından qabağı o ruhu hiss eləyir. Hiss eləyir, doğru. O xırdalıqları, doğru. O emosiyanı, o estetikanı, o gözəlliyi. Şükür ki, bax, məşqdə biraz Yanıq Kərəmi ilə gəlmişdi. Məşqdə ansambl da təsdiqlədi ki, biraz Hindistana meyillidir. Hind əlavələrini sintez yaradırdı bizim aşımız. Onu eləməsin. Əslində, Hind musiqisi çox dərin musiqidir. Çox insanlar gülürlər. Şərqdə musiqi beşi, şərqin musiqi beşi Hindistandır. Bunu bilərsiniz. Amma mən qocadan tamamilə razıyam. Mən onun ifasına ürəkdir. Həqiqət, vurğunam.
Vurğunam, vurğunam və s. Gələn dəfə nə olar, o şeyi taxma, yaxşımı? İndi siz onsuz eləyirsiniz. Zaur müəllim. Bizə də təşəkkür edin ki, baxın, görürsüz o niyə siz saz çıxartdınız? Açıq, yox, bir dəqiqə, yox. O yaşlı insanlar bəziləri var, ritm olmayanlar falan. Onlar hamısını gördünüz biz yola saldıq. Doğru, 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 doğru. Uşaqdır, gəncdir, amma onun ürəyi var. Qulaq, bu sazını kim düzəltdi sənin? Gətir elə mənə baxım onu. Bax, biz sazın bu səzini istəyirik. Bir daha təsdiqlədim ki, sözümü təsdiqləndi ki, bax, Zaur aləti kökləyə bilir, ifa eləyir. Yəni, mən sazın bu səzini, Temur mənim, baxış... Bir müddətdə ifa eləmirsən sazı, elə bilirlər ki, mən yalanını tərif edirəm. Yox, yox, sazı bilirəm. Hə, bax, bu səsin gəlməsini istəyirik biz. Mütləq, mən bilirəm sən bacararsan, sən 10 barmağında 10 mərfət olan bir uşaqsan. İlla səsin, mədəniyyətin, ifaçılığın, o şehir demək qabiliyyətin, duyumun, hər şeyin o qədər %100-dür. Qoca, biz sən nədən gedir söhbət? Biz deyəndə ki, hər şeyin qayda qanunu var. Biz deyəndə ki, heyratı hansı kökdə orijinal kökü var? Bəli. Deyək ki, doğ köküdür. Bəli. Məsələn, hər bir muğamın öz kökü olduğu kimi, hər bir romansın öz düzgün çərçivəsi olduğu kimi alətin öz parametrləri var. Onu düzgün istifadə etmək lazım. Doğru, tamamilə razıyam. Yəni, bir peşəkar kimi Teymur müəllim mənim demək istədiklərimi daha belə peşəkar səviyyədə çatdırdı. Hər kəs də anladı yəqin ki. Güləsən... Çünki çıxışın mənim çox xoşuma gəldi. Keçin əvvə mən heç bir şey demədim, danışmadım. Maşallah, danışdılar, söhbətlədilər. İhtiyac qalmadı. Amma evdən mənə dedi ki, bu dəfə qoca ürəyim tutur. Mən çox bugünü daha çox sevdim səndə. Ürək qoydun, can qoydun. Elə bir keçən dəfə sanki həyəcanlı idi biraz. Narahat kimi idin mənə, elə gəlirdi. Zaur müəllim yox idi, bəlkə də. Ay, qurtdamış. Sən ona görə çox istəyirəm. Ay, qurtdamış. Hazır cavab. Ay, qurtdamış. Sən ona görə çox istəyirəm. Qulaq as, mən heç çoxdan da sizin o tozun o çolpasından gəlib yiyə bilmirəm. Nə vaxt gəlim? Aksafanın. Nə vaxt gəlsəz qaflarımız siz açıq. Sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət oldu. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Və qocanı yola salırıq gözləmə otağına. Gözlə, bir ifadan sonra hamınızı dəvət eləyəcəyik səhniyə. İfam yaxşı idi, sadəcə olaraq köklərdə biraz problem var idi. İnşallah gələn səfər bu problemi aradan qaldırar. Mən hələ ki, heç kim gözümdə qalib yoxdur. Finalda bilinəcək hər şey, mənzil həqiqətən çox yaxınıq və finalda olan uşaqların hər biri çox güclü uşaqlardır. Burada qalib gəlmək həqiqətən böyük bir uğurdur. Mən burada səs təbiəti ən xoşuma gələn ifaçılardan biri Murad İbrahimovdur. Səs təbiəti çox gözəldir. Bugün hər kəs gözəl ifa elədi, amma mənə elə gəlir ki, mənim ifamda çox gözəldir. Əgər evi qazansam, yəqin ki, gələcəkdə təhsilimlə bağlı gəlib Bakıda yaşayaram. Tək mənim yox, məncə hər kəsin arzusu olmalıdır ki, ən böyük arzusu vətənə, millətə, xeyirli evlatlardan olsun. İlk növbədə vətən borcumuzu qaytarmalıyıq yəqin ki. Və ən böyük arzum olar ki, sayılıb seçilən aşıq ifaçılarından biri də mən oldum. Məncə, ən çox sözü bizə başa salan, əziyyətimizi çəkən Teymur müəllimdir. Çünki həqiqətən məşq zamanı böyük əziyyət çəkir və mən bu layihəyə gələndən ondan bir çox şeylər öyrənmişəm. Və bu mənim üçün həqiqətən də elə mənzil mükafatını mənə elə gəlir ki, qazanmışam. Sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət olur. Dünyada ondan gözəl neymət yox. Sonra peşman olacaqlar ki. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Günay. Bəli, Zaur, mənim də bu anda təşəkkürlərim var. Təşəkkürlərimi söyləmək istəyirəm. Saç düzümə və vizajıma görə İnci Studiya, Məlinə xanım peşəkarları toplayıb İnci Studiya. Xüsusən də stilist Nərmin var olasan. Geyimim isə bugün gördüyünüz kimi çox fərqli, özüm bəyəndim. Koko Baku mağazasındandır. Təşəkkürlər Kokoya. Xanımlarımız, bax, belə dəbli geyimlər əldə edə bilərlər. Və sonuncu iştirakçımızı dəvət etmək istəyirəm yanıma. Bu, Bakı şəhərindən olan Murad İbrahimovdur, muğam ifaçısı. Murad, gəl.
Murad da bizim sevimli balalarımızdan biridir. Uşaqların hər biri bizə doğmadır. Hər zaman həyəcanlı olur. Ona görə də ona çox sual verməyəcəm. Nəsə bir təşəkkürlərim varsa, ürək sözlərim varsa, səni eşidək. Əvvəla sizi salamlayıram. Münsiflər heyətinə böyük təşəkkürümü bildirirəm. Başda qız qalansı ansambl olmaqla, Teymur müəllim olmaqla onlara böyük təşəkkürümü bildirirəm ki, bizim üstümüzə çox böyük əziyyətlər olur və bu qədər. Və bu qədər. Mən də səni səhnəyə yola salıram. İfanı göstər. Görək bu həftə nə edirsən. Ötən həftə söyləyirdi ki, deyəsən yarışmanı mən tərk eləyəcəm, amma bu həftəyə kimi gəlib çıxdı. İndi görək nələr baş verəcək və Murad bizə Mehriban olaq mahnısını ifa eləyəcək. Sözləri İskəndər Coşqun, musiqisi gözəl bəstəkarımız Şəfiqə Axundova. Sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət oldu. Dünyada ondan gözəl neymət yox. Sonra peşman olacaqlar. Müsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Thank you.
sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət olur. Dünyada ondan gözəl neymət yox. Sonra peşman olacaqlar. Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır... Çox bəyəldim bugünkü ifanı. Həqiqətən, mənim belə tamaşaçı kimi xoşuma gəldi ya. Mənim təbii ki, söz sahibi onlar. Bir tamaşaçı kimi, yəni burada da düz oturmuşam bu. Tamaşaçı fikri həmişə önəmlidir. Yox, mən bir tamaşaçı kimi, kənardan dinləyici kimi dedim ki, mənim sənətimiz xoş gəldi. Müğənni üçün deyil, tamaşaçı üçün deyil. Həlbəttə, yaxşı olardı ki, tamaşaçını da hamısının sənin qədər zövqü olardı. Yəni, mən demirəm, tamaşaçılar hamısı zövqsüz də estağfurlar. Yəni, bizim ölkədə təəssüflər olsun. Bəzi, o da bəzi müğənnilərin onların zövqünü körlanmasından asılı. Kökündən bugünə qədər ki, sanki... Deməli, yəqin belə olmalıdır. Yəqin belə olmalıdır, təəssüflər olsun. Muradcan, səsinə sağlıq olsun, Allah səsini qorusun, səni qorusun. Buyurun, yaxşı oxudu. Yaxşı oxudu. Birinci tur, heyratı, yəni bizdə arxivdə var. Deton, falş, xaric. İkinci tur, ondan da yüksək, arxivdə var, deton, xaric. Amma son o birisi turlarda kök baxımından, mahnı repertuar seçimin baxımından liniyanı düz tutub ehtiyatla ki, birdən yıxılaram, kökdən çıxaram. Biz deyib, biz deyib öyrənim. Ancaq bugün xeyr də belə bir... oldu, boş şeydi. Ancaq bugünkü nömrə çox gözəldir. Doğrudan çox qəşəng. İndi biz fikrimizi sonda deyirik. Qutlamış. Özün saxladı, saxladı, gətdi indi yaşı oldu. Sonda deyirik. Allah sizi qorusun. Bax, sizin o təbəssümünüz var, hə? Dünyada ondan gözəl neymət yoxdur. Allah, bu sizin, bu yaşınız sizin üçün böyük neymətdir. Ən böyük evlərdən də üstündür. İnanın, çünki hər şey qabaqdadır. Hər şey irəlidədir. Bugün yaxşı oldun. Mən məşqdə o qədər bunların üstə qışqırıram, tənqid edirəm, təhqir eləməm əşəkdir. Yox, onlar bilirlər. Görəm, uşaqlar yavaş-yavaş mənə inciməyə başlayır. İncimin. Döyənin yanında dur. Mən Elton'u nəyə görə sənəti, bax, bugün gözəldir. Çünki Elton düzgün məndən istifadə elədi. Əgər bir rasbevi olan eləyirdimsə, ikincini deyirdi ki, özünüz göstər. Halbuki biz rasbevi xromatik bir oktava-oktava yarım axıra qədər aparırıq, sonra bir də qaydırıq. Ancaq o insan mahnı janrında, diafragmada, artikulyasiyada hımmısını öyrəndi məndən. Bunlar elə bir gənclər, başa düşünlər. Amma həmişə də deyir, ha, adamlar. Sonra peşman olacaqlar ki. Biz kəş diqqətlə qulasaq. Bunlar uşaqdır. Bilirəm, mən də uşaq metodikasını bir o qədər, xanımlar da bilir, bilmirəm. Amma nə qədər bilməsəm də eşidirəm. Təbii, nəsəfdir, nə düzdür. Təbii, Gülənə xan, bəyəndiniz mi? Mən bəyəndim, çox bəyəndim. Muradın özünü bəyənirsiniz, yoxsa oxumağını bəyənirsiniz? Muradın özünü də, onun mən Güləz xanımdan ilk repertuarımızdan bacı kimi biri olubdur və mən eyni zamanda bu mahnı ilə Türkmənistan dövlət başçı tərəfindən qızıl medala layiq görülmüşəm. Yəni, bilməzdim öz ifamdan Azərbaycan musiqisinin, bayaq ona görə deyirəm ki, onu yaradanlar, yazanlar möhtəşəm Azərbaycan musiqisinin qazandığı uğuru. Güləz xanım. Teymur bəy gözəl bir söz dedi ki, Kamil müəllim siz oxuyanda o... mahnının arasında gözəl bir improvizasiya eləyir ki... Başqa bir traktovqadır. Mənə çox ləzzət eləmişdi. Hətta bunlar Gəncədə görkəmli teatr rejissorumuz Xalq Asim Agib Şərəfun gecəsində çıxış eləyəndə mən diqqətlə qulağı astım ki, bu tamamilə fərqli bir traktovqadır. Yəni, müqəddəmə həmən müqəddəmədir. Amma iki bənddən sonra, yoxsa hətta iki bənddən sonra muğamdan əvvəl və muğamın aralarında olan o improvizasiya çox gözəldir. Ağlına gəlmiş. Doğru. Muğam boğazlarını hətta fərqli öyrətmişdir. Məsuriyyədə Humayin elətdirmişdir. Allah qəmqən rəhmət eləsin Şərfi Axındovaya. Kamil müəllimə o qədər təşəkkür elədi üstadımız Kamil Vəzirova. Kamil, çox sağ ol, Kamil. Sən mahnımı daha da gözəlləşdirin. İkinci həyat verdin, daha da yaşatdın. Balamız da gözəl oxudu, gözəl ifa elədi. Bəyəndik. Eləliklə, Murad səhnədə gözləsin və digər iştirakçıları da Günay ilə bərabər səhnəyə dəvət edirik. Sənin sənətə məhəbbətin olmalıdır. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət olur. Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır...
Beləliklə, münsiflər heyətimiz məsləhət, məşvərət elədilər və hal-hazırda qərara gələcəklər ki, kimlər yarışmanı, kim daha doğrusu, yarışmada qalacaq, ilk iştirakçının adını çəkəcəklər. Hələ ki, qalanı söyləyir. Yəni, başdan da başlaya bilərsiniz, ortadan da, ayaqdan da fərq etmir, elə oxuma sırası ilə olması önəmli deyil. İlk olaraq adları çəkəcəksiniz, sonda biz müzakirə eləyəcəyik ki, kim nəyə getdi. Və beləliklə, kim yarışmada qalır? Deməli, yarışmada qalır. Beləliklə, Xəyal. Xəyal Rəhmanov, təbriklər. Bir addım geriyə, Xəyal. Növbəti həftə Xəyalla yenidən görüşəcəyik. Qaldı 4 iştirakçımız. Və münsiflərimiz indi qərar verəcəklər. Görək bu 4 iştirakçıdan hansı yarışmada qalacaq. Münsiflərimizin hər üçünün yetkililiyi ilə qərarı. Beləliklə, kim qalacaq? Pərvin Vəlizadə qalır. Pərvin, sarı ifaçımız, təbriklər. Deməli, Pərvinlə Xəyal yarışmada qaldı, qalır 3 iştirakçımız. Qoca, Anar, yoxsa Murad. Yarışmamızda qalır Qoca Ərəbov. Qoca Ərəbov. Yarışmada qaldı, növbəti mərhəliyə addımladı. Anar yoxsa Murad? Bu iki nəfərdən hansı artıq sonuncu qərardır bu həftəlik? Bu iki iştirakçıdan hansı yarışmada qalacaq, hansı isə yarışmanı tərk eləyəcək? Münsiflərimiz hələ ki öz aralarında müzakirə eləyirlər. İndi görək bu müzakirələrin sonu necə olacaq? Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Müzakirə deyəsən, böyük müzakirədir. Hər ikisi güclü iştirakçılardır. Sizi başa düşürük. Çıxan uşaqlar elə burada bizi barışdır. Axı ki! Barışın aşına ehtiyac qalmadı. Axı ki! Münsiflərimiz bugün yarışmada kimi saxlayacaq? Yarışmada qalır. Və doğrudan da seçim çox çətindir. Yarışmada qalır. Çətindir. Hər ikisini tər yuba aparıb. Çox çətindir. Murad İbrahimov. Murad İbrahimov. Murad yarışmada qalır. Murad yarışmada qalır. Və Anar yarışmanı bugün ev sənin oldu. Anar nəyə tərk edir yarışmanı? Anar həftələr boyu deyə bilmərəm ki, xaric oxuyubdur. İnsanın haqqına girmək olmaz. Xırda ola bilər. Burada Vüqar İlqar qardaşlar oturub, sənətkarlar oturub, bunlar da təsdiqləyərlər. Gülyanaq, Gülyas xanım gəl. Yəni, bunlar da bilirlər ki, mən danışanda nəyi səhv danışıram, nəyi düz danışıram. Sadəcə olaraq, Anar, səni mən bilə-bilə həftələr boyu saxladım ki, sən təmiz oxursan və bəlkə gözəl bir klasik görkəmli bəstəkarların əsərləri ilə gələsən. Hələ nə qədər ki, bəzi bəstəkarların əsərlərini ki, oxuduna, bəzisini deyək ki, biz təklif elədik, bəzisinə sən gəldin, dedik, bu olar, bu olmaz. Amma sənə tövsiyəm odur ki, burada valideynin də məşqdə əyləşmişdi, ona da dedim. Sənə tövsiyəm odur ki, məclisdə həmişə pul qazamaq olar. Ancaq sənin sənətə məhəbbətin olmalıdır. O məhəbbətin içərisində görkəmli bəstəkarlara olan məhəbbət, onların musiqisində olan məhəbbət, şairlərin sözlərində məhəbbət. Yəni, zövq formalaşmalıdır nəhayət. Pul qazanmaq hər bir zaman var. Tarixdə qalmaq hər adama qismət olmur. Təşəkkür edir. Anar, sonda deyəcəyim varmı? Ancaq sənin ifan pis deyil. Mən səni, yəni həftələr boyu istəməyə ixtiyarımız yoxdur.
Bayaq elə Anar özü də qeyd elədi ki, artıq o ev mənimdir. Yəni ki, ürəyinə danmışdı ki, bu cümləni işlətdi. Söylədi elə Teymur müəllimin mənə dərs deməyi. Musiqiçilər mənə... Damanda axırı belə olur. Axırı belə olur. Ürəyinə necə damdısa, elə də oldu. Ürəyə damanda həmişə belə olur. Amma hevslənmə, ev sənin də artıq. Amma hər halda bura qədər sevə-sevə onu bəyəndiyimiz üçün. 6 aya yaxındır. Bəli, bəyənmişik ki, bunu bir yerə can gətirmiş. Buyur, anacan. Sonda təşəkkür edirəm dəyərli müsiflər heyətimizə, Teymur müəllim başda olmaqla, hər birinin fikrinə çox böyük hörmətim var. Bu 6 ay ərzində bizim üstümüzdə Zaur müəllimin, Teymur müəllimin, Gülyaz xanımın, Gülyana xanımın, ansamblın nə əziyyəti varsa haqlarını halal eləsinlər. Halal, çünki həqiqətən də bizim üstümüzdə çox əziyyətiniz oldu. Fikrinizə də hörmət edirəm və... Bu onluq qalmışdı yəni layihədə. Düzdür, hər həftə biri çıxır. Bu onluğun hamısını mən qalib hesab edirəm. Çünki doğru. O qədər uşağın içinə seçildi gəldi. İçə özün qarışır. Uğurlar, uğurlar ana. İfa o qədər də demərəm mükəmməl ifa elədin, normal. Normal ifa elədin. Əslində hardasa fikirləşirdim ki, mən çıxmalıyam. Əbədi heçsinə yoxdur, hər şeyin bir qədəri var. Bura qədər gəlmək də özü böyük bir naliyyətdir, qalibiyyətdir. Əslində 10 nəfər qalmışdıq. Bu onluğun hamısı qalib salıb, mənim yəni, fikrimcə. Yəni, neçə aylardır biz burada ifalar göstəririk, Teymur müəllimdən dərs alırıq, gözəl Qız Qalası instrumental ansamblının müşahidəti altında daha da biz ruhlanırıq mahnıları ifa eləyəndə, çünki o qədər gözəl ifa eləyirlər musiqiləri. Yəni, heç də məyus olmuram. Əksinə çox sevinirəm ki, ATV kanalında bu qədər müddətdə mən bu gözəl layihədə çıxış elədim, tanındım. Qalan uşaqlar hamısı vallahi bir-birindən o qədər gözəl ifaçı. Yəni, istər ifaçı olsun, istər alət ifaçısı olsun, hamısı çox gözəl. Uşaqlardır, qabiliyyətli uşaqlardır, istedadlı uşaqlardır. Anar Hüseyinli də gözəl ifaçıdır, Xəyal gözəl ifaçıdır, Rəvan gözəl ifaçıdır, Murad gözəl ifaçıdır. Yəni, gözəl istedadlı uşaqlar qalıb. 4 iştirakçımız qaldı. Neçəsi qalıb bunlardan? 7 nəfər qalıbdı. 3 nəfər də orada. Gələn həftə o 7 iştirakçıdan 5-i qarşınızda olacaq. İndi görək onlardan kim yarışmanı tərk eləyəcək. Artıq qızıl bir qaydamız var. Hər həftə bir iştirakçı yarışmanı tərk eləməlidir. Bu həftəlik bu qədər deyirik. Az Granatoya təşəkkürümüzü bildirik. Bu gözəl, dadlı, ləzzətli. Təamlarına görə, məhsullarına görə, nə yaxşı ki varsınız deyirik. Abqoralarına görə, xüsusən mən təşəkkürümü bildirmək istəyirəm. Bizim dəyərli musiqiçilərimizə İlqar Vüqar və Qız Qalası ansamblına təşəkkürümüzü, müsiflər heyətimizə təşəkkürümüzü bildirik. Sonda ən böyük təşəkkürlər tamaşaçılarımıza düşür. Öpüb bağrımıza basırıq sizi. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.